Sizin partiyanın üzvü jurnalist Rauf Sultanov həbs olunub və onun iddialarına görə şikayətçi tərəf yoxdur, o haqsız olaraq həbsdə saxlanılır. Bu barədə sizdə hansı məlumatlar var? Deməli, Rauf bəyin, səhv eləmirəmsə, bu artıq ikinci həbsidir. Rauf bəy bizə cəzaçəkmə müəssisəsindən müraciət elədi partiya üzvlüyündən bağlı və biz idarəetmə müzakirə elədik və təbii ki, müraciətə müsbət cavab verildi. Rauf bəyin məsələsi əslində Azərbaycan ədliyyə sisteminin hansı vəziyyətdə olduğunun göstəricisidir. Niyə? Çünki adam cəzaçəkmə müəssisəsində, belə deyək, dırnaq arası cəza çəkir və hökm oxunur və ancaq hələ də kimin şikayətçi olduğu bilinmir. Yəni adamın belə deyək də ittiham var, amma zərər çəkmiş tərəf yoxdur. Yəni ki, kimə zərər verib, kimə maddi ziyan verib, nə qədər maddi ziyan verib, belə bir insan, orqan, qurum yoxdur və bu, bilirsiniz, artıq hüququn süqutu deməkdir, nihilizmi deməkdir. Yəni belə biabırçılıqlar olmaz. İnsanları nəyə görə, niyə görə, yəni həbsdə yat tuturlar zaten. Məsəl üçün, hətta siyasi məhbusları tutanda bir çoxlarını hamımız bilirik ki, bunlar başqa bəhanələrlə də olsa siyasi rəqibdir deyə tutulub həbs olunur. Ancaq Rauf bəyin, belə deyil, səhv eləmirəmsə 178-ci maddədir, güya ki, tələduzluqdur və güyənlərdir. Hansı ki, qardaş, yenə qeyd edirəm, bu adamın zərər çəkmiş qismində tanınan bir qarşı tərəf yoxdur. Ya bizim tələbimiz nədir? Ya adamın qanuni baxımından zərər çəkmiş tapılsın, sübut olunsun və adam hak etdiyi, əgər varsa, ədalətli məhkəmə tərəfindən cəzası müəyyənləşdirilsin, adam da bilsin ki, etdiyi əməlin cəzasını çəkir. Ya da ki, belə deyək də, qanun tələblərinə tabi olunsun və adam azadlığa bıraxılsın. Adam həmçinin səhv eləmirəmsə, əlilliyi də var, indi gənc olmağına baxmayaraq, əlilliyi də var, ailədə də problemli, yəni belə deyək də, ailədə də valideynlərinin səhətində problemlər var. İnsanları incitmək olmaz. Ədliyyə, məhkəmə sistemində islahatlardan danışılır, güya ki, bu sistemdə islahatlar olur, ancaq faktiki odur ki, günahsız adamlar bu sistemdən əziyyət çəkir. Mən bir daha buradan hakimiyyətə səslənirəm və bu biabırçılığa son qoymağı və gənci azad etməyə çağırıram. Ümumiyyətlə, praktikada belə bir şey varmı ki, Partiya Ədliyyə Nazirliyinə müraciət etsin bununla və ümumiyyətlə, varsa siz buna gedərsiniz mi? Bilirsiniz, müraciət rəsmi mətbuatdan müraciət də müraciət hesab olunur, rəsmi sima adından və təbii ki, indi biz Ədliyyə Nazirliyinə məktub da göndərərik. Zaten güya ki, belə deyək, bir problem məktubdadır mı? Məktubdadırsa problem deyək, biz hər gün müraciət yazar, nəinki Rauf bəy, digər siyasi məhbuslar, digər haqsız yerə həbs olunanlar azad olsun. Amma burada bilirsiniz, siyasi iradə var, burada məhkəmə yoxdur. Bir ağızdan, hakimlər qərar verməzdən öncə zəng gözləyirlər, yaxud harasa zəng eləyirlər və qərar gözləyirlər. Hansı ki, o qərarı hakimin özü verməlidir. Təəssüf ki, məhkəmə sistemimiz bu vəziyyətdədir. Ümid edirəm ki, hakimiyyətin ağız dolusu danışdığı islahatlar ən azı özünü bu sahədən göstərər, başlayar və yaxın günlərdə siyasi məhbuslarımız başda olmaqla digər bütün məhbusları azadlıqda görərik. Yəni, bu qarşıdan elə 28 may gəlir, 2-3 gün sonra 28 may Respublika gündür. Elə bunu bəhanə edərək böyük bir əfv imzalana bilər və bütün günahsız insanlar azadlığa buraxa bilər. Bu da milli bağışıq yolunda atılmış ilk addım olar.